Cəmi 3 gün sonra Vətən müharibəsində şanlı Azərbaycan ordusunun qələbəsinə həsr olunmuş möhtəşəm parad keçiriləcək və paradın keçiriləcəyi Azadlıq meydanında hazırlıq işləri yekunlaşmaq üzrədir. Artıq paradın keçiriləcəyi meydanda xətləmə işlərinə də start verilib. Dekabrın 10-da keçiriləcək hərbi parad üçün Azadlıq meydanında son tamamlanma işləri gedir. Rəngləmə işləri hərbiçilərin və hərbi texnikaların keçidi üçün işarələrlə paralel aparılır. Dekabrın 8-dən sonra meydanda ilk məşqlərin keçirməsi nəzərdə tutulur. Müdafiə Nazirliyi paradda 3000 nəfərdən artıq şəxsi heyət, 150-yə də hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumuna müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdiriləcəyini açıqlayıb. Nazirlik artıq paradın məşqlərindən video görüntülər yayımlayıb. Şəxsi heyəti və müasir hərbi texnikaları ilə yanaşı Azərbaycan ordusunun 44 günlük müharibədə düşməndən götürdüyü hərbi qənimətlərin bir hissəsi də nümayiş etdiriləcək. Paradı izləməyə gələcək yüksək səviyyəli qonaqlar üçün də hazırlıq işləri aparılır. Artıq Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın paradda iştirakı təsdiqlənib. Qələbə paradı televiziya vasitəsilə canlı yayımlanacaq. Bu istiqamətdə də hazırlıq işləri görülür. Nailə Sənova, Cavid Qədirov, CBC.